Artıq indi deyə bilərik ki, Ukrayna silahlı qüvvələrinin Kursk vilayətindəki hücum əməliyyatı uğurlu alındı. Rusiya sərhədlərindən daxil oldular Rusiya ərazisinə və artıq 1300 kvadrat kilometrdən artıq əraziyə 100-ə yaxın yaşayış məntəqəsinə nəzarət edirlər. 2 həftə ərzində Rusiya ordusu Ukraynanın bu hücumlarını hələ də durdura bilmir. Yəni, bugün bizim elan elədiyimiz nəticələr hazırki saata olan nəticələrdir. Amma heç şübhə yoxdur ki, bu uğur, Ukraynanın uğuru, onlar üçün uğur sayılacaq bu proses hələ davam edəcək. Xüsusilə də artıq bugün rəsmən təsdiqləndi ki, Seym çayı ilə Ukrayna ordusu qovuşdu. Beləliklə, Seym çayının cənubunda qalan Rusiyanın böyük bir hərbi qruplaşması, təqribən 3000 nəfərə qədər hərbçidən söhbət gedir. 700 kvadrat kilometr ərazidə onlar faktiki mühasirə vəziyyətinə düşdülər. Yəni, yəqin ki, xəritələrdə rast gəlmişsiniz, həmin ərazidəki Kursk vilayətinin əraziləri 3 tərəfdən indi əhatə olunub, bir tərəfdən Ukraynanın özünün tarixi torpaqları ilə, bir tərəfdən Ukraynanın indi işğal elədiyi Kursk əraziləri ilə, yəni iki tərəf artıq Ukraynadır, üçüncü tərəfdə isə Rusiyanın o böyük torpaqları ilə bu ərazini Seym çayı ayırır. Seym çayının üzərində 3 körpü vardı, üçünü də partladıblar. Sonra Rusiya ordusu təchizatı təmin eləməkdən ötürü daha bir neçə dəfə ponton körpülər yaratmağa çalışıb, onlar da dərhal anındaca vurulub və beləliklə 700 kvadrat kilometrlik bir ərazi, təqribən yarım rayon belə deyək. İndiyə qədər Ukraynanın 2 həftədə işğal eləyə bildiyi Kursk torpaqlarının yarıdan da biraz çoxu qədər ərazi indi mühasirə vəziyyətindədir və orada hərbi ekspertlər deyirlər ki, təqribən 3000 nəfərə qədər hərbçi var. Təbii ki, daha dəqiq rəqəmi Rusiya komandanlığı bilir. Və Rusiya komandanlığı növbəti səhv elədi. Vaxtında hələ bu mühasirə həlqəsi başa çatmamış, oradan qüvvələrini çıxarmadılar. Məsələn, vaxtında o Xersonda əslində taktik baxımdan düzgün addım atdılar. Xersondakı bütün silahlı qruplaşmanı itirəcəkdilər. Xerson şəhərini tərk elədilər Dnepr çayı vasitəsilə. İndi isə elə düzgün addımı atmadılar. Həmin o 3000 nəfər hərbçini saxlayıblar mühasirə vəziyyətində və onların açığı çox böyük şansı yoxdur xilas olmağa. Əlbəttə ki, ən cəsurlar çayı üzərək, keçərək, risk eləyərək Rusiya tərəfə qayıda biləcək. Amma böyük hissəsi ya əsir düşəcək, ya da bu savaşda həyatını itirəcəklər. Deməli, qarşıdakı günlərdə Ukraynanın Rusiya ərazisindəki işğal zonasını daha da böyüdəcəyinin xəbərini alacaq biz. İndi hərbi baxımdan açığı Rusiyanın demək olar ki, şansı yoxdur həmin torpaqları müdafiə edə bilsin və orada mühasirəyə düşmüş qüvvələrini çıxara bilsin. Çünki Ukraynanın uzaq vuran silahları və uzaq məsafəni nəzarətdə saxlayan demək dronları var və ona görə də oradan körpü yaratmağa, o ponton körpüləri yenisini qurmağa cəhd olunan kimi Ukrayna onu vurur. Və beləliklə, heç bir logistika olmayacaq. Nəinki əlavə qüvvələr gətirmək, hətta yaralıları çıxarmaq, onlara ərzaq gətirmək, sursat gətirmək, bu imkanlar olmayacaq və bu söhbət 3000-ə qədər silahlı qüvvənin ya əsir alınacağından, ya məhv ediləcəyindən gedir və orada təqribən bir briqadadan söhbət gedir ki, onun texnikası da hamısı Ukraynaya qalacaq. Və yeri gəlmişkən, artıq bu Kursk'un işğal olunmuş Ukrayna tərəfindən çox maraqlıdır da, biz son 2 həftəyə qədər yalnız Rusiyanın işğalından danışırdıq, amma indi artıq Ukraynada Rusiyanın torpaqlarının bir hissəsini işğal edib. Bəli, bu işğaldır, amma Ukraynanın təbii ki, özünü müdafiə hüququ var və Donbasdan Rusiyanın çıxması üçün bu təzyiqi eləyir Rusiyaya. Zelenski açıq-aşkar deyib ki, bizim Rusiya torpaqlarını əsarətdə saxlamaq, işğalda saxlamaq kimi fikrimiz yoxdur və biz hələlik bu fərz olması kimi bunu yaradırıq, sonra da yəqin ki, torpaqların mübadiləsində istifadə olunacaq. Amma onu vurgulamaq istəyirəm ki, həmin o 1300 kvadrat kilometrlik Rusiya ərazisini ki, Ukrayna ordusu ələ keçirdi, orada da minlərlə əsir alınanlar var və o minlərlə əsir alınmış Rusiya hərbçilərinin yüzlərlə hərbi texnikası da qənimət kimi götürülüb. Daha yüzlərlə hərbi texnikada, baxın, indi
mühasirəyə düşmüş briqadanın hərbi texnikası da qənimət kimi götürüləcək. Yəni Kursk əməliyyatı bütün mənalarda özünü doğrultmuş olur. Ukrayna silahlı qüvvələrinin baş qərargahının bu əməliyyatını hətta bir çox qərb hərbi ekspertləri də çox riskli sayırdılar, onun uğur qazanacağını düşünmürdülər. Amma Zelenskinin dediyi kimi Ukrayna silahlı qüvvələri təcrübləndirə bilir, uğur qazana bilir və indi artıq Rusiyanın öz hərbçiləri də etiraf edirlər. Bütün dünya ekspertləri də etiraf edir ki, əməliyyat prinsipcə uğurlu alınır. Və xüsusilə də bu Seym çayına çıxandan sonra artıq o ərazilərin müdafiəsi də asanlaşacaq. Yəni Rusiya-Ukrayna cəbhə xətti 10 kilometrlərlə həmin o Seym çayının sahilindən keçəcək. Necə indi deyək, Dnepr çayının üzərindən təqribən 140 kilometrli cəbhə xətti keçir və o ərazilərdə Ukraynanın müdafiə olunması asandır. Düzdür, Dnepr daha da enli çaydır. Amma Seym çayı da balaca çay deyil. Deməli, o təbii istehkamdan istifadə edərək Ukrayna ordusu az qüvvə ilə Kursk'dakı plastarımı qoruyub saxlaya biləcək. Bax, birinci bu baxımdan Kursk'da ciddi uğur qazanır Ukrayna ordusu və artıq Rusiya təbliğatı başlayıb Rusiya əhalisini hazırlamağa ki, Kursk'dakı işğal hələ aylarla davam edəcək. Əslində aylarla da düz demirlər. Hələlik insanları bu aylarla müddətə alışdırmaq istəyirlər. Amma əslində heç bir neçə aya da o əraziləri azad edə biləcəyini Rusiyanın mən düşünmürəm. Çünki orada müdafiə qurmaq da Ukrayna ordusu üçün asandır. Dediyim kimi təbii istehkamlar da var. Ukraynanın xeyrini işləyəcək. Və bilirsiniz, bir də bu Kursk əməliyyatında növbəti dəfə Rusiya silahlı qüvvələrinin planlaşdırma və idarə etmədəki səhvləri çıxdı ortalığa. İki həftədir Ukrayna Rusiya torpaqlarında uğurlu hərbi əməliyyat aparır. Hələ də o boyda nəhəng Rusiya ordusu, dünyanın o ikinci ordusu düz əməlli rezerv toplayıb Kursk'da bu hücumu dayandıra bilmir. Hələ də müdafiə xətti yoxdur. Hələ də Rusiya ordusu hansısa bir istehkamlar yaradıb müdafiə xətti qura bilməyib. Sadəcə aviasiyanın, vertolyotların hesabına Ukraynanın irəli getmiş birliklərini vururlar. Onların daha da sürətlə irəli getməsinin qarşısını alırlar. Və çox uzaq məsafədə indi müdafiə eşelonu yaratmağa başlayıblar hələ indi. Amma normal döyüş qabiliyyətli rezervləri yox imiş bunların. İndi ora gətirdikləri hərbçilər müxtəlif mənbələr təqribən 5000 nəfərin Donbasdan çıxarılıb ora gətirildiyini deyir və bir sıra başqa şəhərlərdən, xüsusilə Peterburqdan, Kaliningraddan da ora hərbçilər gətirilib Rusiya tərəfindən. Amma itkilər çox böyükdür axı. Biz burada minlərlə hərbçinin Rusiya tərəfdən artıq əsir düşməsindən danışırıq. 3000-ə yaxın hərbçinin artıq mühasirəyə düşməsindən danışırıq. Minlərlə hərbçinin bu 2 həftəlik savaşda öldürülməsindən danışırıq. Yəni, belə bir əməliyyatda, Kursk'da Rusiyanın müdafiə xəttini qurmaqdan ötürü 10 minlərlə ordu qruplaşması yer edilməli idi ora. Amma belə məlum olur ki, Rusiyanın belə bir ciddi rezervi yox imiş. Baxın, idarə etmədəki səhvə baxın. 600 minlik bir ordu ilə sən Donbasda savaş aparırsan Ukrayna ilə, amma heç olmasa bir 50-100 minlik arxada rezervin yox imiş. Heç 17-18-ci əsrin sərkərdələri belə eləmirdilər. Rezervsiz, ehtiyat qüvvələr olmadan necə belə iri miqyaslı əməliyyata getmək olar və başqa şey çıxır ortalığa. Bəs bunlar indi hansı güclə, hansı qabiliyyətlə bu NATO-nu hədələyirlər? Bircə məsələn, nəzəri cəhətdən deyək, bircə məsələn, Polşanın savaşa girməyi necə dəyişər vəziyyəti? Siz indi NATO-nu bunlar hədələyirlər, Rusiyada bunların 5-ci kolonu da möhkəm-möhkəm danışırlar. Yox, Rusiya bütün qərbə qalib gələcək. Buyurun, baxın, təkcə Ukrayna silahlı qüvvələrinin qarşısında duruş gətirə bilmirlər. Və indi Rusiya ordusu çətin vəziyyətdə qalıb. Səfərbərliyə getmək zərurəti var. Əgər səfərbərliyə getmək isə hakimiyyətin siyasi gücünü azaldacaq. Xalq çox narazı qalacaq. İndiyə qədər 2 il yarım müddətində Putin hakimiyyəti ona görə ayaqda qala bilir və xalq ayaqlanmır bu hakimiyyətə ki, o deyir ki, sizi mən narahat eləmirəm ki, böyük pul müqabilində savaşmaq istəyənlərə aparıram savaşa, çağırışçıları aparmıram, səfərbərlik eləmirəm, bir dəfə 300 minlik səfərbərlik istisna olmaqla və bunun hesabına müharibəyə qarşı ictimai rəy sərt deyil. Amma növbəti bir səfərbərliyə Rusiya getməli olsa,
Bu bir tərəfdən xalqın etirazlarını artıracaq, Putin hakimiyyətinə qarşı müharibənin sosial dayaqlarını zəiflədəcək. O bir tərəfdən çox ciddi iqtisadi zərəri olacaq Rusiya üçün. Baxın, birinci dəfə səfərbərlik zamanı cəmi 300 min orduya səfərbərlik elədilər, amma 700 min nəfər gənc də ölkəni tərk elədi. İndi də təsəvvür edin, məsələn 300-400 min adamı orduya səfərbər eləmək istəsələr, yenə də bir 700-800 min ölkəni tərk edəcək. 1 milyon işçi qüvvəsi itirəcək. Rusiyanın iqtisadiyyatı onsuz da bu saat ciddi işçi qüvvəsi çatışmazlığı hiss edir. Hətta hərbi sənaye kompleksində bu gün rəsmən 400 min nəfərdən artıq vakansiya var. Yəni, boş iş yeri var ki, onu doldurmağa Rusiyanın işçi qüvvəsi çatışmır. Beləliklə, növbəti səfərbərliyə əgər Rusiya məcbur olsa, bu həm hakimiyyətin sosial siyasi dayaqlarını sarsıdacaq, həm iqtisadiyyatı sarsıtmış olacaq. Hətta bu səfərbərlikdən sonra toplanacaq ordunu da hərbi texniki baxımdan təchiz eləmək indiki Rusiya iqtisadiyyatı üçün çox çətin təsəvvür olunur. Amma Ukrayna tək bununla kifayətlənmir. Ukrayna, belə deyək, qeyri-simmetrik zərbələrlə Rusiyanı çox çətin vəziyyətə qoyub. Baxmayaraq ki, Rusiyanın dərinliklərində hələlik Atakams raketlərindən istifadəyə ABŞ razılıq vermir. Amma Ukrayna özünün hazırladığı, təşkilləşdirdiyi bu silahsız uçuş aparatları ilə Rusiyanın dərinliklərindəki strateji obyektləri dağıdır. Xüsusilə hərbi aerodromlar son günlərdə görürsünüz, bir-birinin ardınca vurulur. Həmin hərbi aerodromlardakı silah ambarları dağıdılır. Təyyarələr, həm döyüş təyyarələri, həm strateji bombardmançı təyyarələr məhv edilir. Yəni, tədricən hər gün, hər həftə Rusiyanın aviasiya imkanları da azaldılır. Paralel olaraq, Ukrayna çox başarılı şəkildə Rusiyanın yanacaq ehtiyatına böyük zərbə vurur. Təkcə, Rostovdakı yanacaq bazasını artıq 5-ci gündür ki, söndürə bilmirlər. Rostovdakı bu yanacaq bazası bütövlükdə Rusiya Federasiyası əhəmiyyətli ehtiyat baza idi. Təkcə həmin bazada 74 ədəd hər biri 5000 ton yanacaq tutumlu çənlər var idi. Onların artıq 20-si tam yanıb. Yəni 100 min ton yanacaq artıq yanıb və onu söndürmə imkanı yoxdur. Digər çənlər də qızdıqca alışıb yanırlar, yanğını durdurmaq mümkün deyil və təkcə həmin bu Rostovdakı böyük, nəhəng, yanacaq mərkəzinin ehtiyatının dövlət əhəmiyyətli rezervi sıradan çıxmalı Rusiyanın iqtisadiyyatına da, hərbi təsisatına da böyük zərbə vuracaq. Amma tək bu deyil axı. Hər həftə Ukrayna hansısa strateji hədəfləri vura bilir və mən bu barədə fikrimi onunla yekunlaşdırmaq istəyirəm ki, mən bir neçə ayda deyirəm ki, hələ indi gördüklərimiz Ukrayna silahlı qüvvələrinin o ən böyük hücumu deyil. Ukraynanın hələ daha böyük hücumları qarşıdadır. Hələ F-16-lar öz sözünü demir, hələ bu ilin yazında sözü verilmiş, amma hələ də gəlib quraşdırılmamış Patriotlar Ukrayna səmasının mühafizəsini gücləndirməyib, hələ Ukraynada tikilən silah zavodları işə düşməyib, hələ may ayından başlamış yüz minlərlə Ukraynalının səfərbər olunması ilə nəticələnmiş səfərbərliyin nəticələri hələ orduda göstərmir özünü. Bütün bunlar hamısı qarşıdadır. Ona görə də Azərbaycan hakimiyyətinin, müttəfiqinin başı dərddədir və tədricən, deməli, belə də davam edəcək. Rusiyanın artıq resursları yoxdur ki, hansısa böyük bir, belə deyək, üstünlük əldə edə bilsin. Tədricən onun resursları zəifləməyə, sübut eləməyə doğru gedir və Ukrayna faktiki təşəbbüsü bütün mənalarda ələ alıb. Nələr yaradıb bu hücum əməliyyatı, Kursk-dakı əməliyyat? Hərbi baxımdan da təşəbbüs keçib Ukraynaya. Mənəvi siyasi baxımdan da keçib Ukraynaya. İndi artıq mənəvi siyasi baxımdan diktə eləyən Ukrayna tərəfidir. Rusiya ordusunda böyük bir demoralizasiya var, ruhdan düşmə var, fərariliş var, kütləvi şəkildə əsir düşmək var, döyüş əzminin aşağı düşməsi var, ruh düşkünlüyü var. Ukrayna ordusunda isə böyük özgüvən var, müttəfiqlərinə etibar var, öz güclərinə etibar var və ona görə də hesab edə bilərik ki, Kursk-dakı əməliyyat müəyyən mənada bu 2024-cü il üçün dönüş nöqtəsi ola bildi.